Deməli, bizdə burada məsələ nədir? Biz birinci, burada mənim özümün hazırladığım görüntü modeli var. Google-ın əl tanıma kitablamasından istifadə edərək işarət parmağımızı və baş parmağımızın koordinatları götürərək əlim şübucağı oxşadığına görə buradakı katetin birinin uzunluğunu riyazi üstünə hesabladıqdan sonra həmin bu məsafəni mən Wi-Fi şəbəkəsi ilə TCP ilə burada arxasında yerləşdirdiyim ESBot server yaratmışam. Həmin serveru mən Arduino-da Sidin-də proqramlaşdırmışam ki, bu dataları sən birbaşa filan ayağının PVM şəklində çıxar. Və bu sonradan mən bu monitorun özünün platasını açaraq orada osilloqraf mən yoxlamışam ki, bu platanın dim ayağı, yəni PVM ilə bu parlaqlığının şiddətini ayarlamaq ayağı bunun PVM-i 260 Hz ilə işləyir. Sonra təzə Sidin-də xüsusi kitablardan istifadə edərək 4-cü digital ayağını ESP-nin 260 Hz 0-100 arası PVM-dən ayarlamışam. Gəlin burada nə maraqlı bir eksperiment edəyəm, mən bir şəkil açım əyləncə üçün. Məsələn, şəkil burada baxırsınız, yalnız dişi görünür. Və yavaş-yavaş artırırsan, artıq gözəl görünməyə başlayır. Azalır, dişi görünür. Barmağımla edirəm bunu. Artırıram, maksimum rəngləri parlaqlıqdadır. Endirirəm, azalır. OpenCV-dən istifadə eləmişəm, bu tool-lar istifadə etməkdən sonra. Google-un MediaPipe adında kitabxanası var, əllərinin tanınması və əlin için tanınması üçün bir kitabxanadır. Time kitabxanasıdır, FPS-i hesablamışam. Mən yəni özümü diagnostik etmişəm ki, sistemim hansı sürətli işləyir. Mass funksiyasıdır, mass funksiyasını xüsusi göstərmək istəyirəm. Burada lazım olsa da xırdalıqla göstərmək, amma ehtiyac yoxdur. Koordinatları almışam, Python-da list formasını və burada hipotenuz funksiyası var. Bu çox ideal alındı, yəni ideya baxımından çox maraqlı idi mənim özümə də ki, məhz kitabxanasının hipotenuz kitabxanasını istifadə edərək baş parmağımın ucu hissəsi və işarə parmağımın ucu hissəsini alaraq mən burada hipotenuzun kvadratını, katetin birinin kvadratını çıxıb buradakı kateti almışam. Çox maraqlı olur ki, riyazi bilgilərimi istifadə edə bildim. Və burada bir Socket adında Python-in kitabxanası var. TCP və UDP IP protokollarını, internet protokollarını mən bu kitabxan əsasını çox rahatlıqla istifadə edə bilirəm. Məsələn, sizə dediyim ki, mən burada bu koordinatı, bu əlimin buradakı katetin koordinatını distance olaraq variable yaratmışam. Və bu variable-ı integer şəklində clean socket send all komandı var. O komand vasitəsilə mən birbaşa arxadakı ESP-yə yollamışam. Sual versəniz ki, Arduino niyə? ESP şirkəti, kontroller şirkəti. Arduino ilə əməkdaşlıq edibdir. Onun mən mühitindən çox rahat istifadə edə bilirəm. Və burada təzədən Wi-Fi kitabxanasından istifadə eləmişəm server yaratmaqdan sonra. Serverimdə burada kritikalları vermişəm. Özümün xüsusi Wi-Fi şəbəkəmdir bu. Və burada mən static IP yaratmışam. Gateway-lərini şirkətin gateway-dən ayarlamışam ki, tanıya bilsin. Sonra mən burada xüsusi kitabxanam var. PVM ayağını vermişəm. Frekans 260 Hz olmalıdır. 8 bitlik adresdən istifadə elədiyimə görə də resolution-u qeyd eləmişəm. Sonra global duty cycle vermişəm. Sual versə bu duty cycle-lardan gəlir. Aşağı gəlib göstərə bilərəm. Burada bizim client read string var. Buradan gələn TCP ilə gələn mənim bu server blokundan gələn, Wi-Fi-dən gələn şeyləri ESP bu funksiyadan oxuyur, onu data formatında yazır. Təzədən onları map funksiyasını vermişəm, çünki PVM 250 keçməməlidir. 255 keçməməlidir. 255 vermişəm və burada bir constrain adında bir funksiya tapmışam, çox mükəmməldir, sizin də öyrənməyinizi istəyirəm. Biz nə qədər 150-yi burada keçsək də map funksiyasını, ona təsirlənir. Bu maksimum 255-də olacaq. Stabil saxlayın. Sonra da ID, LCD write PVM yazmışam. PVM pini, 4-cü ayaq. Duty cycle 255, bu ESP-nin özünün kitabxanasıdır. 4-cü ayağı artırıb azaldır. Həmin PVM dəyərləri də bu dəqiqə mən monitorun içindəki dim ayağına gedir. Vahə bu qədərdir.